Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva prezident sarayında şəhid ailələri ilə görüşüblər. Keçən il prezident seçildikdən sonra ilk fərmanının şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı olduğunu deyən dövlət başçısı bu fərmanla 10 minə yaxın şəhid ailəsinə 11 min manat məbləğində bir dəfəlik ödəmələrin verilməsi nəzərdə tutulduğunu bildirib. Dövlət başçısı vaxtilə müavinəti almış ailələrlə bağlı araşdırmaların aparıldığını, onların aldığı vəsaitin bugünün məzənnəsi ilə uyğunsuzluq təşkil etdiyini nəzərə alaraq yeni fərman imzaladığını və bu fərmana əsasən 11 min manat alacaq vətəndaşların sayının artdığını bildirib. Bu məsələ ilə bağlı şəhid vərəsəsi Sevinc Quluzadə Real TV-yə fikirlərini bildirib. 2018-ci il 19 aprel fərmanı prezidentimizin humanistliyinin bariz nümunəsidir. Bu fərmana əsasən minlərlə şəhid vərəsəsi bir dəfəlik ödəmə ilə təmin olunmuşdur. Lakin bir çox şəhid vərəsələri bu ödəməni ala bilmirdilər. Buna səbəb olaraq vaxtilə sığorta ödənişinin alınması göstərilirdi. Bu da bir çox anlaşılmazlıqlara səbəb olurdu. Bugün prezidentimizə təşəkkür edirəm ki, bu məsələyə ədalət və humanizm prinsipləri ilə yanaşdı. Prezidentimizin bugün imzaladığı fərmana əsasən minlərlə şəhid vərəsəsi bir dəfəlik ödəməni ala biləcək. Bu şəhid vərəsələrinə polis şəhid vərəsələri və vaxtilə sığorta ödənişi almış şəhid vərəsələri də daxildir. Biz də şəhid vərəsələri olaraq bir dəfəlik ödəmədən yararlana bilməyən insanların sırasına aid idi. Lakin bugünkü fərman yerinə düşdü. Ona görə ki, bu ödəmədən biz də yararlana biləcəyik və bizlərlə bərabər minlərlə şəhid vərəsəsi 11 min manat müavinatı ala biləcək. Buna görə həm öz adımızdan, həm də minlərlə şəhid vərəsəsi adından prezidentimizə minnətdarlığımızı bildirirəm.